Əziz dostlar, 22 may 2015-ci ildə 28 may metrosunun qarşısında bir məzlum qoca gördüm. Və onun görkəmi məni çox sarsıtdı. Bir hündür binalara baxdım, bir də o qocanın qəddinə. Çox sarsıldım, gəldim birə bir şeir yazdım. Daha doğrusu sonra eşitdim ki, o qoca dünyasını dəyişib və həmin təfsilatı mən bu şeirdə kağıza köçürdüm. Özü istəmədən gəlib dünyaya, bəxtinə ağlayır bu kasıb qoca. Astaf siqareti dodaqlarında, bir künçdə bağrına daş basıb qoca. Varlı qılığına giriş də yoxdur, o qul bazarında bir iş də yoxdur, qabar damağında bir diş də yoxdur, yavan dikələrə çox dözüb qoca. Yıxılmış evinə dirək axtarır, bir nikbin, bir toxtaq ürək axtarır, zibil yeşiyindən çörək axtarır, bu gecə acından qan çıxıb qoca. Məmur məyus edib kövrək qəlbini, yardım da alanmır basıb səbrini, arıq bədəninə uyğun qəbrini, bəlkə də qismətdən tez qazıb qoca. Tək oğlu şəhiddir, qızı dul əlil, ömür gün yoldaşı 3 ildir köçüb, sahibsiz yiyəsiz qalıbdır zəlil, eyhamlı baxışdan çox bezib qoca. Həyatı pərişan, ömrü peşman, səfalət, xəcalət, verməyir aman. Onun da yurdudur bəs Azərbaycan, düşünüb daşını çox yazıb qoca. Boğub ürəyini min azı qəhər, dolmuş gözlərini silir bir təhər, nəvəsi məktəbə gedəcək səhər, ovcuna 10 qəpik var qısıb qoca. Keçmiş ziyalıdır, bürünüb qəmə, sivil qaydalarla bütün aləmə, dərdini sərini alıb qələmə, uca dərgahlara çox yazıb qoca. Gələn cavablarda bir ümid yoxdur, yıxdı bu qocanı son cavab, yıxdı. Axır məktubuna Əzrail baxdı, o da ki, ömrünü tam kəsib qoca. Üzüb ümidini haq köməyindən bir dənə gördülər, küsüb öyündən, qaranlıq yolların işıq dirəyindən, qəm əymiş qəddini şux asıb qoca. Özüb istəmədən gəlib dünyaya, istəyərək köçdü.